vaxtınız xeyir olsun. Necəsiz? Bugün xüsusi olaraq bir mövzuya toxunmaq istəyirəm. Belə ki, təxmini 2 ay olar ki, üst-üstə seanslarda eyni mövzuyla rastlaşıram. Baxmayaraq ki, 21-ci əsrdə yaşayırıq, cahillik həmişə var, olub, olacaq da. Çünki insan beyinli, insanlar iki qrupa bölünür də. Sağlam düşüncəyə sahib olanlar, cahil düşüncəyə sahib olanlar. Hər hansısa çıxılmaz bir vəziyyətdə qalanda düyünləri, beynində düyün düşmüş fikirləri açmaq üçün kimsə psixoloqa üst tutur, kimsə falçıya üst tutur. Ona görə də mövzumuz bugün cadulardır. Çox suallar verilir ki, ümumiyyətlə, cadu varmı, yoxmu və artıq 10 ya 11 cadu gətiriblər. Əl-əl xüsusdə bu sevgi münasibətlərində, nişanlı münasibətləri, evlilik, boşanma qərarları verilirsə, ayrılıq qərarları verilirsə, çox qəribədir ki, bu canım cahillərim mənim nədənsə heç bir səhvi, yanlışı, xətanı nə özündə görə bilmir, nə qarşı tərəfdə illah da kimdir günahkar, ya qaynana, ya elti, ya baldız, ya qonşu, ya xəyanətə uğramış məsələ varsa ortada, bəyin keçmiş məşuqəsi və yaxud hazır ki, məşuqəsi bütün günü qalıb falçılarda cavdu edir, bizi ayırmaq istəyir kimi düşüncələr səslənir. Və əlbəttə ki, bu mənə görə biraz gülünc olsa da, amma insanın vəziyyətini başa düşürəm. Niyə? Çünki o düşüncə ilə, o təməllə, o psixologiya ilə böyüyübdür. Ailədən gəlir əlbəttə ki. Yox, illah da cadu var, mənə təsir elədi, bu oldu. Bu necə bir məsələdir? Varmı, yoxmu? Yəni, kvant düşüncəsi deyilən bir şey var. Gələn dəfə o barədə post paylaşacağım. Nəyə inanırsan, osan. Nə axtarırsan, osan. Nə düşünürsənsə, osan. Əgər sən düşünürsən ki, sən birdən məruz qala bilərsən xəyanətə, onun bünövrəsinə artıq sənin düşüncən qoyur. O deyir sizə evrənə mesaj göndərmək. Birdən qorxular. Əlbəttə ki, qorxularımız tez həyata keçir. Nədən qorxursansa, zəifin nədirsə, o yerdən imtihanı çəkilərsən ki, güclənmək üçün. Əgər təhlil edib analiz etməsən, qorxularını buraxmasan, təkrar-təkrar eyni hadisəni yaşamış olacaqsan. Panik ataka görə hətta cadu elətdirən insanlar var, falçıya müraciət edənlər var. Məsələn, gəzirlər deyir, həkim mənə heç bir kömək eləmədi, nə psixoloq. Mənə falçı kömək elədi, sakitləşdim. Niyə? Çünki onun şüurunun altında inancı onadır. Zaman-zaman təbii ki, müraciət edib falçının hansısa dediyi söz əslində bizim düşüncələrimizi oxuyurlar. Yəni, psixoloq kimi bir insandır, o qədər işləyir ki, insandan artıq cizgilərindən bəllidir, davranışından, hərəkətindən. Yəni, bugün bizdə də psixoloqlar təcrübəli içəri daxil olan adamın hər bir hərəkətindən sən artıq bilirsən bu adamı həyatda kimdir və nələr gözləyir. Yəni, bu peşəkarlığın göstəricisidir. Və xəstəliyinə görə müraciət edənlər də var. Ayrıca da olaraq gətirirlər. Bəlkə bir 10-11 cadu gətiriblər. Məsəl üçün, gəlin qarderobunda geyimlərinin içində tapır ki, gəlinin geyimlərinin arasına qoy, yazılıb. Və yaxud da yastığının altında tik, sənin dediyinə tabi olsun, sən nə desən olsun. Bəlli məsələdir ki, bunu qaynana gəlinin üçün eləyib. Və yaxud da bəy gətirir kişi. Yəni, qadınlar qədər kişilər də inanır bu məsələyə. Qeyd elədiyim kimi, beyin bölünür də, cahillik var, sağlam düşüncə var. Ki, bəs yastığın altından tapmışam, yazılıb ki, ərvin döşəyinin altına qoy, yatağınız daha isti olsun, məşuqələrə qarşı bağlayır ki, getməsin. İllah da xəyanət varsa ortada, yəni, düşünür ki, bununla məsələni həll etmiş olacaq. Bəzilərində varatnika tikilir, bəzilərində köynəyə, pencəyin cibinə, elə qəribə yerlərə tikilmiş cadular çıxır ki, hə, birlikdə açırıq, çözürük, baxırıq, maraqlıdır. Kimsə gedir bastırır, indi kimlə niyyətlə neynir? Məsələ də burasındadır ki, niyə insanlar caduya gedirlər və yaxud da falçıya? O müvəqqəti
sakitləşməkdən ötürü. Xoşbəxtliyə görə heç kim getmir axı falçıya. Hamı nə üçün gedir? Problemi var. Problemini həll etməyə və falçılıq biznesi, cadu biznesi ən böyük gəlir gətirən bir sahədir. Çünki niyə? Dünyada ən çox üstünlük təşkil edən faiz cahillərdir. Alimlər artıq bunu sübut ediblər. Az faiz ağıllılardır, çox az faiz dahilərdir. Ona görə ən böyük pullar həmişə cahillər tərəfindən gəlir. Mən bir dəfə qeyd elədim, ikinci kitabımda yazmışam. Savadlının pulu olmaz, ağıllının vicdanı olmaz, cahilin isə idarə olunacaq pulu və vicdanı var. Yəni, bilirlər hardan toxunuş etmək, vicdanını oyatmaq və pulunu idarə etmək. Hər sahədə istər siyasət, incəsənət, fərqi yoxdur, psixoloji. Və məsələ burasındadır ki, insanların üzr istəmək əvəzinə, o yoxdur da, o qürurundan, üzr istəməyindən, egoları, mənəm-mənəmliyi icazə vermir addım atmağa. O ki, boşanma mərhələsi gəlir və yaxud ayrılma mərhələsi gəlir ki, insanın içində vicdan hissi oyanır. Vicdan da nə deməkdir? Peşmanlıq. İndi evli adam fikirləşir ki, ay uşaqlarım deyəcək ki, dədəmiz bizi atdı və yaxud da qadın fikirləşir ki, ay deyəcəklər ki, tək qadındır və yaxud da başa düşür birdən-birə ki, mən neynirəm, falçı məsələm deyir, əsasən də imkanlı ailədirsə, ay qız, sən neynirsən? Sən burdan boşandın, başqası gələcək, hər şeydi qəbul edəcək, əlinə alacaq, sən qaldın qıraqda, aliment puluna yaşayacaqsan. Və içinə bir qorxu gəlməyə başlayır, bir peşmanlıq hissi etməyə başlayır və həmən nə olur, sizə cadu olunub, bilərəkdən nə qədər pul lazımdır verirəm, qoy, biz barışaq. Və barışıq mərhələsinə gəlmək üçün də illahda çox zaman falçılar deyirlər ki, ilk addımı sən at, mən işimi görürəm, amma sən danış, denən, gəl danışaq, nəsə mesaj yaz, o istiliyi və keçirlər bir-birinə şirin-şirin danışmağa, hərçənd ki, bunu əvvəldən də edə bilərdilər, yetişkin insanlar kimi. Başa düşmək lazımdır ki, təbii ki, ailələrdə böhranlar olur ildən ilə, münasibətlərdə böhranlar olur, valideyn övladı ilə, iş yerində kolleqalarla, məktəbdə belə, baxçada belə, illərlə. Yəni, bu insanlar bir yerdədirlər, təbii ki, mübahisədə olacaq, davada olacaq. Önəmli odur ki, şiddət olmasın, təhqir olmasın ki, o hörmət pərdəsi qalxdısa orada heç bir cadu kömək eləməyəcək. Əgər bir insanın nifrəti oyanıbsa həyat yoldaşına, fərqi yoxdur qadının kişiyə, kişinin qadına, artıq iyrənmə dərəcəsinə çatıbsa münasibət, heç bir falçı, heç bir cadunun köməyi olmayacaq. Kimsə iyrənə bilir, vicdanından keçə bilmir, qeyd elədiyim kimi. Ay, uşaqlar belə, yəni zəif yeri var və o zəif yerlərindən istifadə edirlər həmişə cütlüklər bir-birlərinin barışdırmaqdan ötürü narsistlər, qeyslərin belə deyək də, kontrola aldığı bilir hardan vurmaq lazımdır. Çünki illərlə bir yerdə yaşayıb və bilir ki, adamın zəif nöqtəsi nədir? Uşaqlardan idarə etmək, hansı sözlə idarə etmək, hansı addımı atsam onu idarə etmiş olacam. Budur. Yəni, psixoloqa gedən özü-özünü tapmış olur, inkişaf etmiş olur, təhlil etmiş olur. Falçıya gedən cadularla özündə görmür, ancaq başqaları günahkardır. İllah daha kimsə ayırmaq istəyir, güya batil olundu, güya təmizlədi və bununla da barışıq olur. Sonra da bax, görürsən, bizə cadu eləmişdilər, biz bir yerdəyik, ağlımız başımıza gəldi. Təbii ki, inancı o olduğuna görə də addım da atır, barışır da. Gözəl bir söz var, deyir, gücün bitdiyi an xarakter özünü göstərir. Friedrich, bunu Nietzsche, Friedrich qeyd edib. Gücün bitdiyi yerdə xarakter özünü göstərir. Səbir bitəndə iradə özünü göstərir, dözümlülük. Hər iki halda, mən də bunu deyirəm, xislət özünü göstərir. Hər sözündə, hər addımında.